Dünyada ətraf mühitin çirklənməsi, azalan təbii ehtiyatlar və artan tələbat fonunda dayanıqlı inkişafa nail olmaq üçün yaşıl iqtisadiyyatın genişləndirilməsi istiqamətində həyata keçirilən tədbirlər böyük əhəmiyyət daşıyır. Yaşıl iqtisadiyyata keçid isə hər bir cəmiyyətə hava su kimi lazımdır. Bəs dünya yeni çağırışlarla necə ayaqlaşır? Bütün bunlar Bakı İqlim Fəaliyyəti Həftəsinin 3-cü günündə müzakirə edilib. Qloballaşan dünyada narahatlıq doğuran yeni çağırışlar meydana gəlir. Bu çağırışlar xüsusilə əlilliyi olan şəxslərə, qadınlara təsir göstərir. Qlobal istiləşmənin qarşısının alınması, qlobal çağırışlarla bağlı yaşıl iqtisadiyyata keçid qaçılmazdır. Bu fikirləri Bakı İqlim Fəaliyyəti Həftəsinin 3-cü günündə yaşıl iqtisadiyyata keçidin əhəmiyyətindən danışarkən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir həmçinin Azərbaycanda sosial siyasət sektorunda aparılan işlərdən danışıb. 2018-ci ildən sonrakı dövrdə 4 milyon vətəndaşımızı əhatə edən ümumi dəyəri 7 milyard manatdan artıq olan böyük sosial islahat paketləri həyata keçirilib. Yəni bunun dollar ekvivalentində bildirsək, illik əlavə maliyyə vəsaiti bu istiqamətə yönəldilən vəsait 4 milyard dollardan artıq olmuşdur. Bu dövr ərzində sosial ödənişlərimiz 2,5 dəfə, minimum pensiya 2,5 dəfə, orta aylıq pensiya 2,4 dəfə, sosial müavinət və təqaüd ödənişləri 5 dəfə, orta aylıq əmək haqqı 84%, median əmək haqqı 2,2 dəfə, minimum əmək haqqı 2,7 dəfə və əmək haqqı fondu 2,8 dəfə artmışdır. Ümumilikdə 7 sessiya üzrə həyata keçirilən müzakirələrdə kiçik və orta biznes subyektlərinin iqlim dəyişikliyinin təsirlərinin azaldılmasına töhfəsindən də danışılıb. Həmçinin qeyd edilib ki, qlobal tullantının 50-70% məhz kiçik və orta biznes sektorunun payına düşür. Kiçik və orta bizneslərin yaşıl keçidi üçün bu sənəddə əsas problematik sahələrə toxunulur. Eləcə də yaşıl tədqiqat mərkəzləri ilə əlaqələrin qurulması qeyd edilir. Bu sənəd Bakı bəyannaməsini dəstəkləmək, daha çox maraqlı tərəfləri kiçik və orta biznes sektoruna cəlb etmək məqsədi ilə COP29 sədrliyinə təqdim edilib. Bakı İqlim Fəaliyyəti Həftəsinin 3-cü gününün gündəliyində əsasən yaşıl iqtisadiyyata keçid, neft-qaz, dağ-mədən sektorları, karbon emissiyalarının azaldılması, kiçik və orta biznes subyektlərinin iqlim dəyişikliyinin təsirlərinin azaldılmasına töhfəsi, təhsil problemlərinin həlli, maliyyə sektorunun yaşıllaşdırılması, iqlim maliyyəsi üzrə boşluqların aradan qaldırılması kimi mövzular olub. Nərmin Kərim, Elçin Tağıyev, David Nuraşvili, Xavər Zayrova, ATV Xəbər.